zəfərlə qayıdıb viran tapdığımız yurdun yaxın gələcəyinə dair xəbər verməyə gəlmişik. Hər qarşını döyüşərək azad etdiyimiz vətənə bu dəfə ev-ev, oba-oba, kənd-kənd qayıdırıq. Qeyd edim ki, bura Araz vadisində yerləşən Cəbrayılın Böyük Mərcanlı kəndidir. 2026-cı ilədək Böyük Mərcanlıda bu gördüyünüz mənzərədən əsər əlamət qalmayacaq. Çünki ilkin mərhələdə burada 149 fərdi yaşayış evi tikiləcək və 542 nəfərin köçürülməsi planlaşdırılır. Cəbrayıl şəhərindən 22 kilometr məsafədə yerləşən kəndin ümumi sahəsi 362 hektar təşkil edir. Böyük Mərcanlıda yekun olaraq 6230 nəfər əhali üçün 1074 fərdi yaşayış evi və bir neçə mərtəbəli yaşayış binaları layihələndirilib. Burada həmçinin 2 məktəb və 5 uşaq bağçasının da inşası nəzərdə tutulub. Cəbrayılda təməli atılan bir digər kənd isə Karxulu kəndidir. Viranəlikləri xatırladır. Ancaq qeyd edim ki, bu kəndin də yenidən qurulması çox uzun çəkməyəcək. 2026-cı ilədək 125 hektar ərazidə 145 fərdi yaşayış evi tikiləcək ki, bununla da 691 nəfər kənd sakini geri qayıdacaq. Horadiz Ağbənd dəmir yolu xəttinin yaxınlığında yerləşən Karxulu kəndi üçün layihədə tam olaraq 313 hektar yer ayrılıb. Hazırda ölkənin müxtəlif ərazilərində yaşayan 4000-dən çox kənd sakini üçün isə ümumilikdə 940 fərdi yaşayış evi və bir neçə mərtəbəli bloklu evlər, 2 tam orta məktəb və 4 uşaq bağçası tikiləcək. İşğaldan geriyə qalan sadəcə evlərin divarlarıdır. Amma Sarcalı üçün də gələcək işıqlı olacaq. Belə ki, sadəcə 2 il sonra bu ərazilərdə 242 fərdi yaşayış evi tikiləcək və bununla da 1000 nəfərdən çox Sarcalı sakini öz doğma yurduna qayıdacaq. Baş plana görə Sarcalının ərazisi 330 hektardır. 5000-ə yaxın sakininə qucaq açmağı gözləyən bu kənddə isə yekunda 1185 fərdi evin və bir neçə mərtəbəli bloklu binaların, 2 tam orta məktəb və 4 uşaq bağçasının layihələndirilməsi nəzərdə tutulur. Bütün kəndlərdə ailə və idman sağlamlıq mərkəzləri, aqrotexniki park, mərasim evi, kənd bazarı və kiçik sahibkarlıq obyektləri də inşa ediləcək. Həmçinin geri qayıdacaq əhalinin məşğulluğunun təmin edilməsi də diqqət mərkəzində olacaq. İnsanlarımızı bura qayıdarkən, böyük qayıdışda nələr gözləyəcək bu kəndlərdə? Bilirsiniz, mən heç vaxt düşünməzdim ki, belə xarabalıqlar ətrafında, içərisində olaraq bu qədər optimist ovqatda danışa biləm. Amma son illər gördüyümüz mənzərələr, yəni işğal olmuş ərazilərdə sürətlə dəyişən o mənzərələr, məskunlaşma yerləri, bax, həmən o optimizmi hiss etməyə, bu ovqata köklənməyə əsas verir kifayət qədər. Gördüyünüz bu mənzərələr sürətlə dəyişəcək. Nə zamansa ümid edirəm ki, sizinlə yenidən bax, buna bənzər bir çəkiliş eləyəcək, amma xarabalar içində yox, bərbad mənzərədə yox. Kifayət qədər abad, gözəl və insanların firavan yaşadığı bir məkanlarda biz sizinlə belə söhbət eləyə biləcəyik. Əlbəttə, o söhbəti mütləq edəcəyik. Özü də elə kənd sakinləri ilə birgə, elin hər qarşı azad olduğu kimi abad da olacaq. Uzun illər həsrəti çəkilən vətəndə çalçağırlı günlər bizi gözləyir. Dövlət başçısının təməlini atdığı Maşanlı kəndi isə ilkin mərhələdə 50 hektar ərazidə qurulacaq. Kənddə 236 fərdi yaşayış evi tikiləcək və bunun nəticəsində də 1000-ə qədər insan öz kəndinə qayıdacaq. Və təbii ki, işlər bununla yekunlaşmır. Bu sadəcə ilkin mərhələdir. 2040-cı ilə qədər sadalanan 4 kənddə həm ərazi genişləndiriləcək, eyni zamanda fərdi yaşayış evlərinin sayı artırılacaq, bununla da bütün kənd sakinləri öz doğma yurduna qayıda biləcəklər. Bir sözlə, işlər çox, məqsədsə alidir. Bu yurdun öz sakinləri doğma yurduna qayıdacağı günü səbirsizliklə gözləyir. Görünənsə odur ki, o gün heç də uzaqda deyil.